Selamlar. Salam. Sizin adınız neydi? Paşa. Paşa ilə Nuray cəmi 3 sual verəcəyik və sonra Bəhram əbidən bir kitab hədiyyəsi verəcəyik. Ya Ərdəbil olacaq, ya Brüssel olacaq, şəhərlər, ölkələr haqqında. Məni, buyur, sualları sən ver. İlk sual, Azərbaycan bayrağında hansı rənglər var? Mavi, qırmızı, yaşıl. Mavi, qırmızı, ağ? Hə, ağ, o ayın, bir de ulduzun içindədir. Doğru cavabı, özümüzü alqışlayın. Alqışlayın özümüzü. Suala cavab edir. Keçirik ikinci suala. Bu heyvanlardan hansı ət yiyir? A. Kərkədan B. Pişik C. Zebra Hansı ət yiyir? Kərkədan Kərkədan belə qırmızı olur Nasarok Nasarok yox Zebra ot yiyir, yox Pişik Bəli, özünüzü alqışlayın, ikinci sual Alqışlayın özünüzü İkinci sual cavab edin, super sual gəlir Son sual, son oyun, deyəsən kitabı qazanacaqlar Deməli, bu sualı da mən verəm. Deməli, üçüncü sual belədir. Mən kiməm? A. Bloger B. Müğənni C. Həkim Mən kiməm? Bloger Alqışlayın özümüzü, alqışlayın. Kitab hədiyəsi qazandınız. İndi kitabımızı götürək. Ərdəbil haqqında kitab qazandılar. Buyurun. Sağ olun. Çox sağ olun sizdə. Ərdəbil çox maraqlı kitabdır. Çox maraqlı Ərdəbilin elbki tarixi haqqında danışırlar. İki-biz sıra-sıra oxuyarsınız. Sağ olun, görüşənə dək. Sağ olun. Sağ olun.